xoş gördüyü əziz izləyicilərimiz. Çağırın gəlsin verilişinin bugünkü qonağı, dəyərli insan, gözəl səsli, müğənni deyim, Mədinə Məlikdir. Salam. Salamlayıram mən də. Artıq mən sizi müğənni kimi görürəm. Mən ona görə biraz gülümsədim. Mən də salamlayıram bütün izləyiciləri. Çox sağ olun. Nə deyim vallahi indi? Siz belə deyək, media işçiləri sizdə, siz belə görürsünüzsə, niyə də yox olsun? Əsas odur gəlmişsiniz, gələn ayaqlarınız var olsun. Çox təşəkkür edirik biz. Mən də təşəkkür edirəm ki, o diqqəti, o vaxtınızı mənə ayırıb, məni dəvət etmişsiniz. Çox xoşdur. Öz izləyicilərinizlə necə deyək, məni qovuşdurub, görüşdürürsünüz. İnşallah. Belə deyim, Azərbaycan şox səhnəsi sizi Kristal qrupunun rəhbəri kimi tanıyıb. Bir müddət öncəyə qədər Kristal qrupu daha çox görünürdü. Amma nədənsə bu aralar heç demək olar ki, qrup üzə çıxmır, belə deyim. Yox, Kristal həmişə üzdə olub, var olacaq da. Çünki mən varım. Yəni, indiki sadəcə nisbətən mənim, daha sadəcə zəifdir. Mənim, yox, zəifdir, bundan razılaşmıram. Sadəcə mənim bir-iki mahnı oxumağım o qədər nədənsə səskiyə səbəb oldu. Mən bir balaca önə çıxdım. Ona görə hər kəsdə belə təsirat yarandı, amma yox. Kristal qrupu 41-45-ci vətən müharibəsinlə bağlı böyük bir layihə işlədik. Klip təhvil verdik tamaşaçılara, sizlərə. Bu susmaq deməzdim. İndi Heydər fondu mahnısının klipi bitib. Onu da Kristal qrupunun ifasındadır. Yəqin siz media olaraq indi hal-hazırda məndən daha çox maraqlanırsınız. Bəli. Nəinki Kristalda. Bax, həqiqət budur. Bəli. Çünki səsiniz gözəldir. Həqiqətən mahnılarınızı dinləmişik. Şəkir edirəm. Gözəl səsiniz var. Və siz özünüz də artıq oxuyursunuz. Çox gözəl alınır bu sizdə. Belə deyim. Çox amma yəni qrupa nisbətən, belə deyim də, görünmə çox azdır, zəifdir. Yəni siz öndəsiniz, ona görə o arxa plana keçir. Arxa plana. Yəni o heç vaxt arxa plana keçməyəcək. Niyə? Bax, hal-hazırda biz məni dəvət etmişsiniz. Bəli, bəli. Amma biz artıq Kristaldan danışırıq. O deməkdir ki, o heç vaxt arxa planda ola bilməz. Onlar mənim yanımdadırlar və Kristal onda olmaya bilər ki, onu mən istəyim, onun olmamağını. Bəlkə də zaman, elə bir zaman gələr ki, mənim bir sözüm var ya da 60 yaşında Kristalla olmayacağım ki, təbii ki, hər şeyin haçansa sonu olur. Amma mən istəməzdim sonu olsun. Hətta mən belə qocalıb evdə otursam da, mən istərdim Kristal qrupu davam etsin. Niyə görə? Çünki gənclərə dəstək və sevilən bir qrupdur da mən uşaq deyiləm ki, illərdir. İyunun 1-i Uşaqlar Müdafiə Günündə Kristal qrupunun 14 yaşı tamam olur. Aha, nə gülsən. Ona görə 14 il... Az bir zaman deyil. Az bir zaman deyil. Düzdür, qızlarımın çoxsa ailə qurub, Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Yox, hər şey əladır, hər şey gəlşəkdir. İndi də gənclərə, belə deyək, zamanına, gənclərin zövqünü oxşayan iki mahnımız üzə çıxdı Kristal qrupunun ifasında. Bir profilaktika, orada da telefondan, Instagramdan filan oxunur. Bir də Leyli və Məcnun. Çox gözəl mahnılardır. Sözləri Ruslan Karslıya aiddir. Karslıya təşəkkürümü bildirirəm və mənim də canım ifa etdiyim mahnı Ruslan Karslı yazıb. İndi bizim mühtəşəm layihəmiz gəlir, o da Ruslanın sözləridir. Çox gözəl, çox gözəl. Yəni, uğurlar dalında çoxdur. Uğurlar. Aha. İş hədsiz çoxdur. Sadəcə mən bu bir-iki mahnı oxumaqdan mənə o qədər təkliflər gəldi. Mən valla bilmirdim, gözləmirdim, yoxsa illər boyu çoxdan oxuyardım. Yəni, demək istəyirəm ki, müğənni iddiasında deyiləm, əsla. Mən özüm üçün ifa edirəm. Və məni demirəm ki, sevənlər hədsiz çoxdur, bəlkə də azdır, bəlkə də çoxdur. Amma nə qədər var mənimkilərdir, onlar mənim üçün dəyərlidirlər. Bilirəm ki, mən də onlar üçün dəyərliyəm. Bəli, bəli, siz bir neçə bəstəkardan təklif aldım. Demirəm ki, mən müraciət etmişəm. Məhz müraciət aldım, onlardan təklif aldım, Mədinə xanım. Hər bir peşəkar bəstəkarlardan gedir söhbət. İllərin bəstəkarlarından gedir, həvəskarlardan getmir söhbət. Məhz bu işinin profi olanlardan gedir. Dedilər ki, Mədinə xanım, biz istəyirik ki, misal üçün bəstəkar deyir. Mən istəyirəm ki, mənim kartotekamda Mədinə Məlik kimi
səs olsun. Səsi olur. Nə qədər deyirəm ki, mən klip çəkdirməyəcəm. Mən onun gündə o konsert, o şov, o toy, yəni bu olmayacaq. Deyir, yox, fərq etməz. Mən istəyirəm bu olsun, yəni bir tarixdə olsun. Mən də deyirəm, niyə də yox? Bəli, bəli, niyə də yox olmasın? Tamaşaçılar göz yorulub. Artıq siz yəni yeni səhnəyə qədəm qoysunuz belə deyib. İnanın, mənim tamaşaçılarım görəcəklər, inşallah. O qədər necə bu həyatdır da, necə şey televiziya kanalların, qazetin, istər onlayn TV-nin olsun, yəni təbəqə var. Tamaşaçılar da bölünüb təbii ki. Hər bir müğənninin öz izləyicisi, öz dinləyicisi var. Məni də inanırsınız, heç can atmıram. Sadəcə çevrəm var və o çevrə məni çox sevir dinləməyi, hədsiz. Mən də onlar üçün deyirəm, nə yaxşı ki siz varsınız, nə yaxşı ki yanımdasınız. İnşallah uğurlar diləyirik biz də sizə. Mədnə xanım, kifayət qədər tanınmış və söz sahibi olan prodüsersiz. Bugün məşhur, tələbatlı müğənni olmaq üçün hansı kriteriyalara lazımdır? Yəni, buna aydınlıq gətirərdiniz. Yəni... Elə bir sual verdiniz ki, mənə. Söz-söhbət yaradan bir sualdır. Mən söz-söhbət yaradan bir cavab verə bilərəm. Mən də onu istəmirəm. Səmimi olun. Necə, yəni, fikrinizdə keçir, o cavabı da verir. Çox təəssüflər olsun ki, bax, niyə görə son zamanlar nə klipdən qaçıram, efirlərdən qaçıram, çox şeydən qaçıram, hər efirə çıxmıram. Dostum sözünə əmin olduğum insanların yanına gedirəm. Yəni, efir reytingi xatirəsinə valideynin belə üstündən keçən bizim aparıcılarımız var, yetərincə də çox da az deyil. Yəni, o insani cəhətləri, insani cəhəti azğınlığı çəkən insanların efirlərindən qaçıram. Yəni, ona görə, bax, siz deyirsiniz, müğənnim. Bə. Ay Allah. Heç istəmirəm danışım bu barədə. Yüngül varı deyəcəm o da izləyicilərinizin xatirinə, sizin xatirinizə. Qısa deyəcəm ki... Qarşınızı kəsən nədir ki, yəni siz bunu deməyə çəkinirsiniz belə deyim? Yox, sadəcə istəmirəm dediyim söz kimlərinsə xətrinə deyim. Həyat o qədər qısadır. İstəmirəm kimlərinsə... Yəni, ən azından üzünü sizə tutub deyirəm. Bəli. Bax, bir il öncə, iki il öncə nə qədər müğənni var idi? Təzə çıxan. Çox. Kim var? Kim qaldı? Onların çoxsa qalmadı. Çünki mən həmişə bir söz deyirəm. Bəzən olur ki, düzdür, sponsor sözü o qədər ucuzlaşıb, çox ucuzlaşdırdılar bu sözü. Bu söz çox gözəl sözdür, sponsor. Efirin də sponsoru olur, hansısa bir layihənin üzərində işləyirsən, sponsor olur. Sizin TAT TV-nin yəni 100% bir dəstəyi var, bir sponsoru var. Allah-u Teala onları əski etməsin, amma sağlam mühüddə olanları. Və sponsor sözünü də aşağılayan bizim sənət aləmində olan elə müğənnilər olur. Kimsə dostunu sponsor adı ilə üzə çıxardır, kimsə sevgilini üzr istəyirəm ifadəmə görə. Bu, mən ona irad bildirmirəm. Əgər sənin həyatında sənə dəstək olan, sənin sevdiyin, səni sevən və dəyər verən bir insan var, sən niyə görə onu sponsor deyirsən? Deyirəm, mənim sevdiyim insandır. Mən dəstək iləm, şükürlər olsun, həyatda mənə dəstək olan sevdiyim bir bəy var, o mənə dəstəkdir. Onu dey ki, sponsor sözünü aşağılamayaq. Çünki inanın mənə bəzən layihəyə imza atmaq istəyən bizim nüfuzlu, bizim çox gözəl, yəni pullu insanlar var ki, onlar sponsorluq etmək istəyirlər, amma ehtiyat edirlər. Çünki ailəsi normal, sağlam mühiddə olan yazıq sponsor da artıq qorxur ki, deyir, ay, mən bu layihəyə imza ataram, artıq mən də düşərəm o siyahıya. Ona görə düşünürəm ki, sizlər sayəsində, elə bizlər sayəsində, amma dürüst danışanların sayəsində. Biz düz danışaq ki, saf sponsorlar bilinsin ki, bu sponsordur. Mitsinant deyilən bir söz var. İnanın, çox adamlar bilmir ki, bu nə deməkdir. Yəni, hər bir ad düzgün deyilsə, mənə elə gəlir ki, o daha gözəl olar. Və
gənc müğənnilər olur, bəzən təzə düşürlər bu şov biznesə və evdə əyləşən qızlar olur, onlar müğənni olmaq istəyir. Onları da bəzən aldadan bizim hansısa sənət yoldaşlarımız var, maşınımı reklam etməklə, evimi reklam etməklə onları yanlış yönəldirik. Axı biz azərbaycanlıyıq, hər birimizin evimizdə oğlumuz var, qızımız var. Biz çox məsuliyyətlə yanaşmalıyıq ki, o qızcığaz düşünür, oturur, deyir, ay, bu bir aydı gəldi, çıxdı, efirə 100 minlik maşın sürür. Lab bir ildir, qurban olum sizə. Mən 18 ildir show biznesdəm, 3-cü maşınımdır, 3-cüsünü də olub kreditə və 8 ildir mən elə onu sürürəm. Yəni, heç də asan deyil, hər şeydə bəllidir. Çox çətindir, asan deyil, asan deyilən bir şey yoxdur. Heç aldanmasınlar ki, mən bugün gələcəyim, sabah varlanacaq. Yox, onun da arxasında təəssüflər olsun, müəmmalı və müəyyən məqamlar və səbəblər var. Ona görə istəmirəm ki, bizim qızlarımız, bəylərimiz belə bir şeylərə aldansın. Hər bir iş əziyyətdir. Biz burada əyləşmişik, siz məni çağırıb bu müsahibəni etmək üçün də xeyli etaplar, əziyyətlər çəkmişsiniz. Yaxşı ki, var olun, dəyərləndirirsiniz. Yəni, siz kimi xanımlar azdır. Yəni, dəyər verən xanımlar həqiqətən yəni, azdır bu məsələlərə. Mən ümumiyyətlə şükürlər olsun. Sağ olun ki, həqiqətləri söyləyirsiniz. Çox sağ olun. Mən media işçilərinə çox yaxşıdır münasibətim. Deyir ki, Mədinə xanım sual verir, mən də istəmirəm qalma-qal olsun. Söndürtdürürəm və deyirəm ki, sən Allah. Məsələn də, eləmə onu. Eləsi olub ki, balasının canına and içib, olmayacaq. Amma olub. Nəyəsə xatirən, nəyəsə. Qurban olum sizə. Heç bir yer əbədilik deyil. Heç bir yer. Mən istəyirəm Mədinə xanım kimi hörmətimi qazanım. İstəyirəm siz də özünüz kimi. Nə olsun ki, siz bugün buradasınız, sabah başqa yerdə ola bilərsiniz və nəsə, nə bilim, ailə qurarsınız, bilməm, bəlkə də ailəlisiniz, sizə yoldaşınız deyər ki, mən istəmirəm, həyatdır da, mən qızlarımın 80%-ə oturub evdə yemək pişirib evlat saxlayır, şükürlər olsun. Çünki ailə, o da böyük varlıqdır. Özümüzü itirməyək, özümüz olaq. Düzdür, bu söz də artıq. Nə bilim? Yaxşı olar. Mədinə xanım, şəxsi həyatda xoşbəxtdirmi, yoxsa səhnədəmi? Bu sənət baxımda çox xoşbəxtdir. Şəxsi həyatda yox. Səbəb? Yəqin səbəb deyir, yanında kimlərsə olmaqdansa heç kim olmasa daha yaxşıdır. Yanımda bir nəfər olmalıdır. O da ən azından kişi olmalıdır. Mən də çox güclü xanımam, hədsiz güclüyəm. O məndən güclü olmalıdır. Mən onun yanında özümü xanım hiss eləməliyəm. Yəni, ağa o olmalıdır. Mənim yanımda olan bəy ağa olmalıdır. Biz elə tərbiyə böyümüşük. Biz qaqaş evə girəndə rəhmətli, Allah ölənlər bizə rəhmət eləsin. Biz oturuşumuzu də ən azından yerimizdə tərbiyənirdik də ki, qaqaş girdi içində. Bəli, böyük hörmət. Bəli. Bizdə kişi sözü biraz başqa cürdür. Mən özüm də eləyəm. Yəni, kişi varsa yanımda, öl desə ölərəm. Xoşbəxtliyim, böyük xoşbəxtliyim yoxdur. Ha, bir də ki, məndə sevgi olmalıdır. Sevgi olmasa, tarix boyu heç nə alınmaz. Mən sizə gözəl sevgi arzulayıram. Yox, mən düşünürəm ki... Mən düşünürəm ki, mən belə nəticəyə, belə qərara gəldim ki, mənə həyatımda ən böyük sevgi, ən böyük sevinç bəxş edən mənim oğlumdur. Və Allah hamının balasını saxlasın. Düzdür, demirəm, deyir, nikadən, niqavəri, nikadən. Sadəcə bir nakam sevgi olub həyatımda. Olubdur və bəlkə də mənim səhvim ucbatından, bəlkə də, yəni, hal-hazırda yoxdur. Olar inşallah. Zaman. Zamanla inşallah. Zaman. Olar. Amma ifa etdiyim mahnılarla, bax, yorulanda evdə karaokini açıram, başlayıram oxumağa. İnanın, bütün problemlər unudulur.
Yəni özümü musiqi orada musiqidə tapırsınız. Heç tək hiss etmirəm özümü musiqi ilə. Çox gözəl. Tanınmış aktyor Şamil Süleymanovun qızısınız. Atam. Ancaq bu haqda demək olar ki, çoxları məlumatsızdır. Niyə? Bu barədə... Üzr istəyirəm, atanızla aranızda problemi var, yoxsa ondan mı qaynaqlanır bu haqda məlumat verməmişsiniz? Yox, yox, əstəğfurullah. Sadəcə mən deyim sizə, Şamil bəy həmişə mənə qızım deyib, o mənim atam deyil. Və hətta bu barədə xeyli söhbətlər getdi. Mama biraz pis oldu ki, qızım, sən bir açıqlama ver, cəmaat elə bilər ki, səni doğma olmayan atandır, filan beşməkan. Yox, əsla, heç Şamil bəy mamamı tanımır. Sadəcə, mənə hər zaman qızım deyil, mən də ona, onda mənəvi ata kimi, mən də ona ata demişəm. Bir də xalımız filan oxşarlıq var deyə, bizi ona görə... Zənn edirlər ki. Hə, zənn edirlər və... Bizim kommentlərdə bəzən yazışmalar filan, qızım, mən atam və belə bir söz söhbət yarandı. Amma yox, Şamil bəy özü də deyib ki, mən Mədinə xanım kimi mənim qızım olsa ancaq sevinərəm. Mən də təbii ki, Şamil bəy, mən onu çox istəyirəm, hədsiz çox istəyirəm və klip çəkiləcək. Çox sağ olun. Çox gözəl. Və o klipdə Şamil bəy ilə danışmışıq, mütləq Şamil bəy özü. Əsas rolda olacaq, bəli. Çox gözəl. Bildiyimiz qədər siz ehtiyacı olanlara yardım göstərirsiniz. Hətta dəstək də olursunuz. Şu əhlindən sizə dəstək olan olubmu bu haqda? Bu barədə heç vaxt danışmıram. İstəmirəm danışım. Çünki mən bilirəm ki, nə qədər savabdır elədiyini heç kim bilməyəndə. Ona görə... Mən istəyirəm, mən elədiklərim elə məndə qalsın. Məni çox sevindirdiniz. Çox sevindirdiniz. Hətta haradasa kövrəldim ki, nə yaxşı, siz bunu bilirsiniz. Bilirsiniz ki, deyirsiniz. Çox təşəkkür edirəm buna görə. Amma bir məqama toxunacağım, heç kimə xətrinə dəyməsəm. Bu bina yandı bizdə mikrorayonda. Onda mən bəyan etdim. Onu sosial şəbəkədə yazdım. Dedim, bugün sabah yığışırıq, kimi nəyə gücü çatır və gedirik o insanlara köməyə. Şov biznesda heç kim mənə qoşulmadı. Mənə qoşuldu adi insanlar. Adi insanlar. Sıradan biriləri, istər bəy olsun, istər xanım olsun. Şov biznesda mənə heç kim qoşulmadı. Bax, indi də... Siz bəlkə də şahid oldunuz, mənə zəng gəldi, dedilər ki, filan yerə gedirik, körpələr evidir, televiziya olacaq, filan olacaq, dedim, istəmirəm. Mənə lazım olanda mən özüm gedirəm, mən utanıram, valla utanıram. Mən gedim orada nəsə eləyim və onu hansısa maqazin verilişinə deyim ki, bunu çəkin. Düzdür, biz özümüz çəkib paylaşırıq. Amma onu marifləndirici nöqtəyi nəzərdən mən ona edirəm ki, yəni biz bugünkü günümüzü bunlarla keçirdik. Heç kim, biz özümüz kristal ailəsi. Ki onu da ona görə deyirəm ki, qoyub digərlərdə bir. Eləyənlər çoxdur, edirlər, sağ olsunlar. Yəni, amma mən bilirəm axı siz hansı məqamlara toxundunuz. Onları istəmirəm deyib. Çünki nə istəmirəm o ailəni tanısınlar, nə istəmirəm heç bilinsin. Sadəcə Allah ruzumu bol eləsin ki, hər zaman bunu edə bilim. İnşallah. Elə olubmu hansısa müğənniyə kömək üçün müraciət edəsiniz, amma o imtina edib? Elə bir şey olubmu? Mümkün deyil. Mən deyərdim ki, prodüsora təklif gəlməlidir hər zaman. Müğənni o prodüsora inanıb, güvənib ona müraciət etməlidir ki, mənim prodüsorum ol. Və mən Emil Qeydarovla 4 ildir işləyirəm, Kristaldan başqa. Emil Qeydarovla düz 4 ildir biz iş birliyimiz var. Mehriban Nuray bu yaxında mən imza attım iş birliyinə. Yəni, mən o insanlardan pul güdmürəm. Əslən. Mən istəyirəm onlar qabağa geçsin.
gözəl. Mən fikirləşmirəm ki, mən ondan pul qazanım. Çünki o yazıq özü qazanmıraq hələ o dərəcədə. Onun o statusu yoxdur. Emil Qeydarov sırf bizdə toyla bağlı olan bir müğənnidir. Yanımdakı tanınmış aktyordur. Bu yaxında bizim Mədəniyyət Nazirliyi tərəfindən mükafatlandırıldı, yəni qiymətləndirildi. Yəni, dünənki uşaq deyil. Amma Mehriban Nuray, mən ona kübar səslim titulu vermişəm, demək, biraz böyük çıxar. Və dedim, Mehriban, mən sənə kömək eləyəcəm, dəstəyəm yanında. Və təbii ki, istər mahnı baxımdan, istər müəyyən məqamlar oldu, kiməsə yönəltdim, ya o istəmədi, ya digər tərəfdən. Görürəm, elə deyir ki, yoxu, Mərdinə xan, mən istəyirəm elə siz onun yanında. Mən də təbii ki, hələ yəqin ki, sentyabrda biz Rasputka deyilən bir termin var. Sentyabrda ona addım atarıq o baxımdan. Hər birinizin ehtiyacım olacaq, hər birinizin dəstəyinə. Yəni, belə. Yəni, tək kristalla işləmirəm. Dəstək olduğu müğənnilər var. Yəni, işləyirəm də. İnanın, elə müğənnimiz var ki bizim. Çox populyardır. Amma onun ilk plakatını mən çıxartdırmışam. Deyək ki, məni dinləyirsə, mən onu demirəm. Məsləhət olsa, zaman olar, özü deyər bir çox sağ ol deyər, mənə də xoş olar. İnşallah. Çox sağ olun, Mədinə xanım. Səmim müsahibələrinizə görə təşəkkür edirik biz sizə. Siz sağ olun, dəvət üçün incitdim sizləri. Vüsal bəyi biraz incitdim. Ay, belə burada eləşim, orada eləşim. Yox, xoşdur, xoşdur. Buna da ki, təbii ki, çünki bilirsiniz ki, Mədinə xanım Belina Estetik Mərkəzinin simasıdır. Paralel Butik Spa'nın simasıdır. Çox gözəl. O təklifi də mən almışam. Mən təklif etməmişəm, nə də düşməmişəm, qapı-qapı qurban olub. Yəni, özlərindən təklif gəldi. Ona görə özümdə 5D cəvanlaşdırma prosedurları gedir deyə müəyyən. Bu da bizim xanımlarımızın kaprizləridir. Vüsal bəy düşünürəm, məni anlayar, anlayışla yanaşar. Artıq gülümsəməyin gördüm, əziz izləyicilər. Düşünürəm, anladı. Ona görə bu balaca kaprizimi mənim üçün keçin. Çox güzəl, yaxşı olar. Biz bilirik ki, gözəl səsiniz var. Və mütləq ki, canlı oxusanız daha gözəl olar. İşitək sizdən bir canlı ifadə. İndi bilirsiniz ki, xəstəyəm. Lalıçka da bilir, mən xəstəyəm. Amma heç bilmirəm. Biraz zümzümə eləyim. Mən o qədər vaxt olub qızlarıma demişəm ki, ay qız, xəstə ol, bəhanələr eləməyin. Oxuya bilməyənə, amma deyir ki, xəstə. Bəli, bəhanə, xəstəyəm və yaxud da səsim biraz tutulub, belə bir şeylər. Sadəcə, bilirsiniz ki, bu yaxında bir bu əsəri qoyub, mən başqa mahnını oxusam düşünürəm, günah olar. Bu mahnı da çox böyük məsuliyyətli bir mahnıdır. Həsrət küləyi mahnısı işıq üzü gördü. Mən buradan tin uşaqları Sədiyə təşəkkürümü bildirirəm ki, Sədi çox sağ ol canım mənim ki, bu mahnını mənə etibar etdin. Və bizim, mən dahi sənətkar deyirəm o insanı, Alim Qasımov, musiqiçiləri aranjmanda çox böyük əziyyət çəkdilər. Ondan ikicə cümləm. Amma üzr istəyirəm, öncədən bax deyirəm, amma xəstəyəm. Prosta kompleksim yoxdur da mənim. Əsas odur, kompleks olmaq. Həsrət küləyi, min könül verim sənə. Həsrət küləyi, bir xəbər gətir mənə. Həsrət küləyi, iki cümlə oxudum. Dərşə oxumuyum, çünki kanta elədi ki, kanta asan kanta deyil. Musiqisizə onu bir balaca, yenə də xəstə olmasam, gələn dəfə söz verirəm sizə. Qıstəti, sizin əməkdaşınız xanım Aliyeva, media işçisi, jurnalist, mən ona da təşəkkür edirəm. Bu sonmuş mahnısının sözlərin o yazıb. Nə gözəl. Ondan da iki cümlə görüm necədir orada. Allah, necədir orada sözlər? Xanım, necədir orada sözlər? Xanım, necədir orada sözlər?
Sən qəlbimin titrək səsi, sən filmin bitməz hissəsi. Sevgi can verir son nəfəs, bu sonmuş, bu sonmuş. Sındım oldum paramparça, rəhmin varsa mənə azca. Da sən baxma dalınca, bu sondur. Bu da sizlər üçün, yəni, yenə də bilmirəm. Sadəcə sizi qıra bilməzdim. Çünki ilk dəfə sizi tanıyıram, ilk dəfə Vüsal bəyi tanıyıram, ilk dəfə sizin izləyicilərlə üz-üzə gəldim və qüsurlar olsa üzrlü hesab edin. Amma hörmətsizlik edib min bəhanə belə gətirsəm, siz onu düşünürəm, qəbul eləməzdiniz. Ona görə üzrlü hesab edin. Hər şey çox yaxşıdır. Sizə uğurlar arzu edirik. Sağ olun, təşəkkür edirəm. Çox təşəkkür edirik. Və bir duetimiz də çıxdı, eksklüzivləri deyirəm sizə. O duet barədə düzdür, PR menedjerim bilirsiniz, Elton Hacıyevdan. Bax, hətta PR menedjer özü mənə təklif etdi ki, mən sizinlə çalışmaq istəyirəm. Ona görə təşəkkür edirəm Elton Hacıyeva. O mənə icazə vermir, deyim kimdir duet ortağı. Amma Samin Dənizlə bilirsiniz, duet oldu. Çox gözəl də bir duet alındı, sənsizəm. Samin Dəniz Sankt-Peterburqdadır hal-hazırda, uzun müddətdir. Ondan təklif aldım və o təklifi çox müğənnilərə verdi. Heç kim qəbul etmədi. Amma mən heç onda ifa etmirdim. Sadəcə Samin səsimi tanıyırdı deyə mən onu qırmadım, oxudum və o çox təşəkkür bildirdi. Mən də ona təşəkkürümü bildirirəm ki, məni istədi, məni gördü. Və ondan başqa kimlə duetim olub? Olub duetlərim və bu ilk duetim Samin Dənizlə olub. İndiki duet, ümumiyyətlə mən demişəm ki, hər kəs bunu bilir. Mən show biznesin əhlindən daha çox, adi insanlara daha çox yaxınam. Bilmirəm, bu mənim seçimimdirmi, insanların seçimidir. Mənə onlarla daha rahatdır, bilirsiniz niyə? Çünki onlar... Məni sevməyə düz keçəcək, məni sevə mənə yaxınlaşacaq. Bax, bu səmimilik mənim üçün hər şeydən önəmlidir. Ola bilər show biznesdə kimsə xatir, yəni bir yerdə işləyirik deyə ona xatir, nə bilim, nəyəsə görə xatir mənim üzümə gülsün, insanların arasında bu yoxdur. Çünki mən heç kimi məcburiyyətində deyil, məni istəyən yaxınlaşacaq, dinləyəcək, istəməyən yox. Və Almaniyadan təklif aldım. Bütün xəbərləri sizə dedim. Da nə istəyirsiniz? Buyurun. Almaniyadan da təklif aldım. Konsert baxımdan. İndi söhbətlər gedir, amma deyəsən diaspora baxımdan təsdiq olunub. Yəni, ola bilər ki, hələ düşünürük necə olacaq, necə olmayacaq. Dueta da qalanda mən demişəm, hər kəsinə duet oxumağa hazıram. Yetər ki, istedadlı olsun. Fərqi yoxdur. O, adi bir, nə biləm, satıcı ola bilər, adi bir tələbə ola bilər, mənim üçün fərq etməz. Yetər ki, məni istəsin, mən onun yanındayım. İnşallah uğurlar arzu edirik, inşallah bundan sonra daha da böyük kliplər, disklər belə deyim, lahiyyələr arzu edirik sizə. Allah razı olsun. Çox sağ olun, təşəkkür. Sağ olun, gələn görüşlərə dək.